Salam əziz izləyicilər. Bu gün sizlərin qarşısına çox dadlı, çox ləzzətli, asan və praktik bir salatın resepti ilə gəldim. Bunun üçün bizə lazım olacaq 2 ədəd toyuq sinəsi, 200 qram qoz ləpəsi, 4-5 yemək qaşığı mayonez, duz istiyir. İndi isə keçək salatın hazırlanma qaydasına. İlk öncə toyuqun sinəftini biz ə, qaynadırıq, duzsuz suda bişiririk. Bişdikdən sonra isə onu suun içindən çıxarıb qırağa qoyuruq ki, biraz soyusun. Soyuduqdan sonra onları kiçik ölçülərdə doğrayırıq. Və sonra blenderdə, blenderdan keçiririk. Blenderdən keçirdikdən sonra onları bir qabın içərisinə əlavə edirik. Sonra isə sinətinin üzərinə blenderdən keçirdiyim qozdafəsini əlavə edirəm. Zövqə görə duz istiyorsan və 2-5 yemək qaşığı mayonez əlavə edib yaxşı qarışdıracağıq. demək mən 200 qram götürdüyüm quzun 100 qramını içlik üçün istifadə etdim. 100 qramını isə üzərini bəzək üçün saxlayacağam. Əzəklarımızı bir-birinin üstünə əlavə etdikdən sonra onları yaxşı qarışdırırıq. Demək blenderdən keçirdiyim toyğun sinyəti, duz, istiot, mayonez və blenderdən keçirdiyim qoz ləpəsini qarış bir-birinə qarışdırdıqdan sonra ə, videoda gördüyünüz kimi ə, qoz boyu da dairələr hazırlayırıq. Və sonra o dairələri blenderdən keçirdiyim qozla bulayıb hazır edirik liyərlərini də eyni qaydada hazırlayırıq. Altı toplarımız da hazırdır. Bu qədər sadə. Bu qədər əziz dostlar. Videonu bəyəndinizsə bəyəni düyməsinə basmağı, kanalıma dəstək üçün abunə olmağı unutmayın. Sağ olun, sağ uğla qalın. Hər hal üçün.